Mark İncili 10-cu fəsil 17-ci ayədən istəyirəm oxuyum. Gəlin birlikdə müqəddəs kitablarımıza baxaq və birlikdə oxuyaq. İsa yola çıxarkən bir nəfər qaça-qaça onun yanına gəldi. Onun qarşısında diz çökərək soruşdu: "Ey yaxşı müəllim, mən nə etməliyəm ki, əbədi həyatı irs olaraq alım?" İsa ona dedi: "Mənə niyə yaxşı deyirsən? Tək Allahdan başqası yaxşısı yoxdur. Onun əmrlərini bilirsən. Qətl etmə, zina etmə, oğurluq etmə, yalandan şahidlik etmə, kimisə aldatma, ata-anana hörmət et." Bu adamsa İsa'ya dedi: "Müəllim, bunların hamısına gəncliyimdən bəri riayət eləyirəm." İsa ona məhəbbətlə baxaraq dedi: "Sənin bir şeyin çatışmır. Get, nəyin varsa satıb yoxsullara payla. Onda göydə xəzinən olacaq. Sonra qayıt, mənim ardımca gəl." Bunu eşidən adam pərt oldu. Kədərlənib getdi, çünki var dövləti çox idi. İsa ətrafındakılara baxdı və şagirdlərinə dedi: "Var dövləti olanların Allahın padşahlığına daxil olması nə qədər çətindir." Onun sözlərindən şagirdləri heyrəti bürüdü. Amma İsa yenə onlara cavab verdi: "Övladlarım, Allahın padşahlığına daxil olmaq nə qədər çətindir. Dəvənin iynə gözündən keçməsi varlı adamın Allahın padşahlığına daxil olmasından asandır." Onlar daha təəccüblənərək bir-birlərinə dedilər: "Elə isə kim xilas ola bilər?" İsa onlara baxıb dedi: "Bu insanlar üçün qeyri-mümkündür, amma Allah üçün yox. Çünki Allah üçün hər şey mümkündür." Amin.